Afro sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün sizlərlə çox qeyri-adi və ləzzətli piroq reseptini paylaşacağım. Göy soğanlı, yəni göy göyərtili, yumurtalı piroq resepti. Bunun üçün bizə lazım olacaq yumurta. Sevdiyiniz göy göyərti, mən bugün cəfərdən istifadə edə biləcəm. Və onu deyim ki, göy soğanla daha dadlı olur. Un, duz, soda, simetan, yəni xama, düyü, yumru düyüdən istifadə etsəniz daha yaxşı olar, mayonez və istiot. Ərzaqların düzgün miqdarını videomun açıqlama hissəsində yazacağım, oradan girib baxa bilərsiniz. İlk öncə düyünü pişiririk, yəni çox pişirməyin ki, xəşil olmasın. Və 3 xörək qaşığı simetan əlavə edirik, 3 ədəd yumurta. 3 xörək qaşığı mayonez. Yəni bu xəmirdir piroqun. İndi biz piroqun xəmirini hazırlayırıq. Çay qaşığının ucunda soda, xəmir qabarsın deyə və duz, istiot. Mikserin köməkliyi ilə yaxşı-yaxşı çalırıq. Və 2 xörək qaşığı duru yağ əlavə edirik ki, xəmir yumşaq olsun. İstəməyən əlavə etməyə də bilər. Unu necə istifadə edirik? Az-az ilk öncə 3 xörək qaşığı əlavə edib qarışdırırıq. Bunu az-az əlavə edirik ki, un xəmirin içərisində yaxşı həll olunsun. Yenə 3 xörək qaşığı əlavə edib çalırıq. Son 3 qaşıq əlavə etdikdən sonra yenə qarışdırırıq. Və xəmiri kənarda saxlayırıq. Və bu vaxt ərzində biz digər işlərimizi görə bilərik. Artıq mən düyünü pişirdim, süzdüm. İndi isə göy göyərtini xırda-xırda doğrayırım. Düyünün üzərinə əlavə etdikdən sonra soğutma yumurtaları da doğrayıram kvadrat şəklində. Mən bu piroqu ən birinci göy soğanla hazırlayıb yoxlamışdım. Onda daha çox xoşuma gəlmişdi. İndi isə cəfəriyidən yoxlayacağım. Və duz əlavə edirik ki, şit olmasın. Yaxşı-yaxşı qarışdırırıq. Tavaya duru yağ əlavə edirik. Şotka vasitəsilə hər bir tərəfini yağlayırıq ki, xəmir yapışmasın. Xəmirin yarısını tavaya əlavə edirik. Yəni, hamısını yox. Düzəliş veririk ətraflarına və içliyi xəmirin üzərindən əlavə edirik. Beləcə. Kənarlarına yayırıq. Sonra isə xəmirin qalan hissəsini də üzərindən əlavə edirik. İçliyin üzərini xəmirlə yaxşı-yaxşı örtürük ki, çöldə qalmasın. Yəni içlik. Və 150 dərəcəli sobada 40 dəqiqə pişiririk. Budur artıq bizim çox ləzzətli, yumurtalı, göy göyərtili piroqumuz da hazırdır. Görünüşü belədir, dadına isə söz ola bilməz. Siz də hazırlayın, yoxlayın. Məndən bugünlük bu qədər. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın.
Dəstək üçün videolarımı like etsəniz, çox sevinəcəm. Yeni videolarımdan xəbərdar olmaq üçün zəng işarəsini aktiv etsəniz, mən video yükləyən kimi sizə bildiriş gələr. İndi isə mən piroqun içini sizə göstərmək istəyirəm. Baxın, necə də qabarıq və çox ləzzətli görünür. Sağ olun, sağlıqla qalın. İzlədiyiniz üçün təşəkkür. Yeni videolarda görüşənə dək hələlik.